ağalarımızdan bu vəsmi üstün biliblər bütün vəsflərdən. Buyururlar ağa Resulullah ki buyurur: İnna Allaha yaqzabu li ghazabi Fatimə və yarza li rizaha. Qızım Zəhra salamullahı əleyha bir məqamdadır ki onun qəzəblənməsi ilə Allah qəzəblənər, onun razı qalması ilə Allah da razı qalar. Baxın, əgər insan bir məqama çata ki, Allah nəyə qəzəblənirsə, o da ona qəzəblənə. Allah nədən razı qalırsa, o da ondan razı qala, buna çoxları nail ola bilər. Yəni insan əxlaqi, əqidəvi, imanı nöqteyi nəzərdən bir mərhəliyə çata bilər, özünü elə ruhiyyəsini hazırlayar ki, Allah nəyə qəzəblənirsə, o da qəzəblənə. Allah nədən razı qalırsa, o da. Amma Peyğəmbərimiz bu cür buyurmur, kəlama baxar, bu kəlam yenə də büsbütün əhli təsənnün kitablarında, tabi biz o mənbələri saymaqla vaxt aparmaq istəmirik, amma hər kəs istəsə, biz xidmətizdəyik. Bu dediyimizi həmi Səhih Buxaridən, həmi Səhih Müslümdən, Əl-Müsnəd Əbi Davudun əsərlərində, başqa-başqa Tirmizinin, Suyutinin öz əsərlərində də bu hədis. Ağa Resulullah buyurur, İnna Allaha yaqzabu li ghazabi. Ya bəzi hədislərdə yaqzibu li ghazabi Fatimə. Allah mütəal xanımın qəzəblənməsi ilə qəzəblənər. Yəni o yerdə ki, xanım qəzəblənərsə, onun qəzəbləndiyi bir şey Allahın da qəzəbinə səbəb olar və onun razı qaldığından Allah da razı qalar. Allah rəhmət eləsin söz yazıb qoyub gedənlərə, o cümlədən Abdullah ibn Zübeyr deyir, mən qələm vərəq əlmə almışdım, Peyğəmbərin ardıca gedərdim. Ağa Resulullah hara gedərdi, mən də ardıca gedərdim. Ağa Resulullahın şəfət eynindən, ağzından, dodağından hər nə çıxardısa, mən onu yazardım. Deyir, bir günisi bəzi səhabələr dedilər ki, Abdullah ibn Zübeyr, sən Peyğəmbərin hər dediyini yazma cinən. Çünki bəzi mövqe, bəzi vaxtlar olur ki, Ağa Resulullah əsəbanı olur, qəzəblənir, əsəb və qəzəb üzündən bir para sözlər deyir, sən də onu yazırsan və bu da tarixə düşür. Deyir, mən gəldim Ağa Resulullahın yanına, dedim, ya Resulullah, bi əbi və ümmi fidaq, atam anam sənə qurban olsun. Bəzi səhabə mənə belə deyir ki, hər Peyğəmbərin ağzından çıxanı demə, yazma. Çünki bəzi vaxtlar Ağa Resulullah əsəb halında, qəzəb halında olur. Bir para sözlər deyir ki, gərək onları yazmayasan. Ağa Resulullah buyurdu Abdullah ibn Zübeyrə, buyurdu, fəvallah, la əqulu illəl haqq. And ola Allaha, mən haqdan sıvayıb bir söz demirəm. Haqdan başqa mən bir söz demirəm. Fəvallahi la əqulu illəl haqq. Haqdan başqa bir söz demirəm. Hər nə ki ağzımdan çıxır, haqq olanı söylürəm. Hətta bu ayi şərifəni Ağa Resulullah oxudu ki, وَمَا يَنْتِقُ أَنِ الْحَوَى إِلَّا وَحْيٌ يُوحَى. Nəcm surəsində Allah mütəal buyurur ki, Peyğəmbər heç zaman öz həvai nəfsindən bir söz demədi. وَمَا يَنْتِقُ أَنِ الْحَوَى. Öz həvai nəfsindən nəsə danışmaz. İlla vahyin yuha. Hər nə söylüyürsə, Allah tərəfindən gələn, ona nazil olan vəhyi söylür. Odur ki, dedi Abdullah ibn Zübeyr, hər nə ki ağzından çıxdı yazasan. Çünki mən haqdan başqa bir söz demirəm. Əlbət ki, bu hədis-i şərifdən xanımın o məqamı ki var, onun qəzəblənməsi ilə Allah, onun razı qalması ilə Allah razı qalar.